Bütün adamı təhqir edirlər, mən atayam. Yoldaşından gedim işlem başlayan mənə təhqirə təzyiqə məruz qoyurlar. Ona kim icazə verir? Kim ona havadarlıq edir? Hansı bir dövlət qurusuna status verir ki, vətəndaşı kütləsinə təhqirə təzyiqə məruz qoyur? Kanalımıza müraciət edən Şirvan şəhər sakini Rahil Məlikov bildirir ki, onun 3 övladı ağır xəstədir. Əlavə edir ki, övladlarını həkim müayinəsinə apardığı zaman Şirvan şəhər Mərkəzi Xəstəxanasının yeni təyin olunmuş baş həkimi Əhməd Kamilov onu ailəsinin yanında təhqir edib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, xəstəxanalarda vətəndaşa düzgün davranılmadığını qeyd edib, məsələnin araşdırılmasını xahiş edir. Bildirək ki, Kanal 13 olaraq qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq. Bu günləri uşağımın problemlə qədər yollandım Mərkəzi Şirvan şəhər xəstəxanasına. Oranın baş həkimi, təzə təyin olunmuş baş həkimi Kamil doktor Əhməd Kamilovun yanına getdim. Gedməyimin də inşallah səbəbi odur ki, ailəmlə, gedməyimlə, söhüşlə qarşılanmağım biz bir oldu. Mən ona yəni səbəb olaraq gedirəm. Mən üç uşağım ağır xəstədirlər, üçü də şikəstdirlər. Biri onkoloji xəstədir, birinin ürəyində aparat var, biri də ki, ağır epilepsiya xəstəsidir. Özdəki ölümlə yaxınlaşan xəstədir. Bu günləri gedirsən, müraciət edirsən, sözü deyirsən, adamı təşkə heç nə eləmirlər. Deyirsən, sabahları müraciət edirsən cənablara, deyir, biz heç kimi hərrəmirik. Bizi bura qoyan kişi qoyub. Gündə bir dənə forma ilə, gündə bir dənə ləkə ilə adamı ləkəlirlər. Bax, bu mənim oğlum, Məlikov Nicar, Rahil oğlu. Bu mənim oğlum, Məlikov Nihat, Rahil oğlu. Bu da mənim qızım, Məlikova Mehriban, Rahil qızı. Mənim balalarım ağır xəstədir, ölümlə yaxınlaşır balalarım. Bütün adamı təhqir edirlər, mən atayam. Yoldaşından gedim işlem başlayan mənə təhqirə təzyiqə məruz qoyurlar. Ona kim icazə verir? Kim ona havadarlıq edir? Hansı bir dövlət qurusuna status verir ki, vətəndaşı kütləsinə təhqirə təzyiqə məruz qoyur? Cənab Prezident, sizdən artı dərzə 3 xəstə uşaq atası kimi, 3 hərbisi atası kimi xahiş edirəm. Belə qudurmuş doktorları yoxlasınlar, görsünlər bunlar kimdir? Bunlar xalqın düşmənləridir.